Vergilər Nazirliyinin Vergilər Departamentinin əməkdaşları isə paytaxtda yerləşən bir neçə mağazalarda olublar. Təbii ki, alış-veriş üçün deyil, yaranmış vergi borcularıyla əlaqədar. Borcular vaxtında ödənilmədiyi üçün mağazaların əmlakı siyahıya alıb. Vergilər Departamentinin vergi borclarının alınması idarəsi Nəsimi rayonu Həsən Əliyev küçəsində yerləşən Səma LTD-yə məxsus 6 mebel mağazasında əmlakın siyahıya alınmasını həyata keçirib. Bu tədbirlər Nərmanov və Nəsimi rayonu ərazisində yerləşən mağazalara şamil edilib. Vergi orqanları tərəfindən aparılan araşdırmalar zamanı müəssisənin 557 min manatdan çox vergi borcunun olduğu müəyyən edilib və sahibkara bildiriş göndərilib. Lakin müəssisə rəhbərliyi nəzərdə tutulan müddət ərzində bu borcu ödəmədiyindən Səma LTD-yə məxsus mağazalarda əmlakın siyahıya alınması həyata keçirilib. Nəticədə vergi ödəyicisinin 334 min manat dəyərində mebel dəstləri müəyyən edilmiş qaydada vergi orqanları əməkdaşları tərəfindən siyahıya alınıb. Oxşar tədbir paytaxtın Nərmanov rayonu Əhməd bəy Ağoğlu küçəsində yerləşən fiziki şəxs Rəşad Babayevə məxsus mağazada da həyata keçirilib. Vergi ödəyicisinin 5000 manatdan çox vergi borcunun olduğu halda bu məbləğ ödənilməyib. Nəticədə əmlakın siyahıya alınması ilə bağlı qərar çıxarılaraq mağazanın 4000 manatdan artıq ərzaq və qida məhsulları müvafiq qaydada siyahıya alınıb.